Dostlar, bugün istərəm bir yerdə şeriflər vs murderlər oynayırıq gördüyünüz kimi və yanımda çox pis bir olay var. Arzuman danışa bilməyəcək. Qısa bir video çəkəcəyik bugün istərəm bir yerdə. Arzumanla vs atırıq gördüyünüz kimi Arzuman 145-10'dur nədir? Klübeni seçsin. Klübeni yəqin ki seçər. Biz əvvəlcə biraz danışdıq. Çünki interneti yaxşı deyil dostlar, ona görə. Ayda, buranı niyə seçsən axı? Heç nə olmaz dostlar. Dostlar, siz bilirsiniz ki, mən bu oyunda nətər yaxşı oynayıram və onu özüm göstərmişəm. Prosta boya verdim ona ki, oynasın, ağlamasın sonra. Arzumanı öldürmədiyə, mən öldürdüm onu. Nəysə. Dostlar, oynayaq. Arzuman, haradasan? Ha, görsəsdir. Sata bax oradan. Arzuman. Ha. Bəli. Dəfə aşağıdan gedib öldürəcəm onu. Nəysə, heç nə olmaz. Uduram mən. Aşağıdan gedəndə yaxşı olmur deməli. Görsdə. Arzuma indi çıxmasa yaxşı deyə oyundan. Baba. Hayda. Gedirik. Çıxırıq. Ay, vurmadı. Ha, nətər? Nəysə, heç nə olmaz. O da zıqaladı. Vura bilərdi. Ha, Allah, gəlir. Qaç. Ona da sıyırdım. Yaşar. 5-3 uttum. Bot Arzuman, bot. Ha. Neyse, o da kazandı biraz. Gəl Arzuman, interneti pisdi görsdə. Dona gəlir. Gəl, yaxşı gəl. Aa, ora yox da dostum. Gəl bura. Arzuman. Gəl. Bu ikisi burada ilişki yaşayırlar, nəysə. Keçinmim bura. Bayaqçı olan hara getdi? Gəlin də. Nəysə, danışırlar orada. Gəlin. Yox, mən Arzumanla istəmirəm. Ayda, nəysə, heç nə olmaz. Bir nəfər la... Ayda, qış komputerdən oynayırıq. Heç nə olmaz, mən də havaya girək. Heç bir problem yoxdur. Arzuman, haydi görəyim seni. Mən öldürdüyün kimi onları da öldür. Qəşə ardıma təşliyəyim bunu. Sohbanı kəstirmə. Arzuman, niyə ölürsən? Görmürsən o boyda adamı.
Yasin. Göreceğim sen. Lan. Yok he dostlar, biz bu turu kazanacağız. Hiç türlü narahat olmayın. Adamda hile var. Mən çıxan çıxmamış tez vurur orada nətər yani. Mən görmürüm de hiç onu. Məni. Oyna oyna korkma. Ayda ölümleri hilesi nədir? Zibini Komptedən oynasam mən də bu cür oynayaram da. Oyna oyna hərəkət elə biraz. Ölümür deyi. Bir dəfə dudanmadıq, bir dəfə dudanmadıq. Gel bura. Gel gel. Hara çizsin. Gel kaç çizsin. Yok. Ha baba öyle. Hayır. Yox ağaç, çıx da burdan. Ne? Yoxdur. Arzuman, yox. Getdi. Neyse dostlar. Bir tur da atax kimdənsə. Neyse bunların yanına gedək. Gel dostum gel. Gelin de. Gelen yoktu benden. Ha baba böyle. Gel havaya gel havaya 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 hava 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 hava. Gel görey sen biraz darmadağın ineyim. Mamo bir şey hesapta bir tane şey özelliğim var idi adamı çor eleme. Zəng edir. Aha. Alo, Arzuman. Takipçilər səni eşidir. Buyur, danış. Nətər yəni? Mən bu saat oyundayım, axı çəkirəm. Neyse yaxşı onda dostlar videoda bitirək də. Zaten adam da güclüdür. Hər tərəfdən çıxır mənə vurur. Şeydir bitirək onda. Kanalımıza abunə olub like atmayı unutmayın. Bugünlük bu qədər. Özünüzə yaxşı baxın. Sağ olun və bay bay.